Bu artıq o deməkdir ki, tərəf seçkinin şəffaflığında və baş verən pozuntunun şəffaf şəkildə araşdırılmasında maraqlı deyil. Seçki məntəqələrinə müşahidə kameraları ilk dəfə 2008-ci il prezident seçkilərində quraşdırılmışdı. Web kameraların quraşdırılması şəffaf seçkilərin göstəricilərindən biri kimi təqdim olunur. Azərbaycandakı seçki məntəqələrinin 20%-ində müşahidə kameraları var. Bəs indiyə kimi bu görüntülər bir işə yarayıbmı? Hətta mən MSK üzvü olaraq həmin çəkilişi əldə etmək imkanında deyiləm. Bununla bağlı bizim bir misal olmuşdur. Vidadi İskəndərli hadisəsində məhkəməsi zamanı onun əldə etməsinə ehtiyac var idi. Mən MSK üzvü olaraq mənə müraciət etmişdilər, onun vəkili. MSK üzvü olaraq MSK-ya rəsmi sorğu göndərdim həmin video çəkilişinin əldə olunmasından bağlı. Amma çox təəssüflər olsun ki, həmin təlimatın qaydalarına istinad edilərək, əslində seçki məcəlləsinin tələbinə görə komissiya üzvü bütün sənədləri və vasitələri əldə etmək imkanına sahib olmalıdır. Amma təəssüflər olsun ki, mənə həmin video yazını verməkdən MSK imtina etdi və mən... Akif Qurbanovun fikrincə, hakimiyyət maraqlı olsa, hətta web kamera olmadan belə şəffaf seçki keçirmək olar. Xüsusən də hakimiyyətin iradəsinə bağlı məsələdir ki, nə dərəcədə o prosesə nəzarət eləyir və yerli icra strukturlarını nəzarət eləyir ki, prosesə müdaxilə etməsin, seçki prosesinə müdaxilə etməsin. Eyni zamanda seçki komissiyalarına və xüsusən də mərkəzi seçki komissiyasına onun qanunla üzərinə düşən hüquq və səlahiyyətlərinin gerçəkləşdirməsinə imkan yaradır. Yəni, siyasi müdaxilə etmir və Mərkəzi Seçki Komissiyasının işinə müdaxilə etmirsə və Mərkəzi Seçki Komissiyası seçkinin hazırlanması və keçirilməsində müstəqil bir qurum kimi hərəkət edə bilirsə və onun qərarları bütün tərəflərə məcburi xarakteri daşıyırsa, bunda seçkinin demokratik şəffaf keçirilməsinə nail olmaq mümkündür. 2008-ci il prezident seçkiləri izləyən müstəqil müşahidəçi Elman Abbasov öz təcrübəsini bölüşür. Deyir ki, məntəqədə müşahidə kameraları olsa da buna əhəmiyyət verən yox idi. Kameraların orada fəaliyyəti demək olar ki, görüntü üçün yaradılıb. Mən gördüm, mən müşahidə etdim ki, görüntü üçün qurulubdur ki, beynəlxalq müşahidəçilərə göstərmək üçündür. Sadəcə biraz daha çox seçkini kütləvliyini aldırırlar karusel vasitəsində ki, görsün, görüntü yaradırlar ki, daha çox seçkidə yetər sayı var və özüm şahid olmuşam bir neçə kamera olan məntəqədə. Hətta demək 4 saylı Naxçıvan şəhər dairəsində keçirilən seçkidə Zulfa rayonundan Babəş rayonunda qeydiyyatda olan vətəndaşları özüm şəxsən dayandırmışam, onların şəxsiyyət vəsiqələrinə baxmışam ki, bunlar Zulfa rayonunda və Babəş rayonunda qeydiyyatda dururlar. Bu cür hallara rast gəlmişəm. Mən özüm də elə izləyirdim gün ərzində. Demək olar ki, bir 99% bu tələb ödənirdi. Seçki məntəqələrinin heç bir əhəmiyyəti yoxdur. Sadəcə görüntü üçün qoyur. Web kameranın quraşdırılması sadəcə olaraq aldadıcı xarakterli və PR-dan başqa bir nəyəsə gətirib çıxardacaq bir səbəb ola bilməz. Azadlıq Radiosunun seçkilərlə bağlı reportajlarından geri isə bu görüntülər qaldı. Gecə saatlarında seçki protokolunu dəyişən məntəqə üzvləri, seçki bülletenləri cırıb yeniləyənlər. Mərkəzi Seçki Komissiyası bu görüntüləri araşdıracağını desə də, hələ ki, bir cavab yoxdur.